İndi isə həmzənin sözün ortasında yazılış qaydasını öyrənək. Sözün ortasında həmzənin nə cür yazılmasını bilmək üçün biz iki şeyə baxmalıyıq. Birincisi, baxırıq həmzənin öz hərəkəsinə. Və ikincisi, bir də baxırıq həmzədən bilavasitə əvvəl gələn hərfin hərəkəsinə. Deməli, bir də təkrar edirəm. Sözün ortasında həmzənin yazılış qaydasını, yəni yazılma formasını bilmək üçün iki şeyə baxmalıyıq. Baxırıq. Birinci, həmzənin öz hərəkəsinə və sonra isə həmzədən bilavasitə əvvəl gələn hərfin hərəkəsinə baxırıq. Və birinci bunu deyim ki, sözün əvvəl ortasında gələn həmzə 4 formada yazıla bilər. Birincisi, bəzi hallarda əlifin üzərində yazılır, bəzi hallarda vavın üzərində yazılır, bəzi hallarda nəbira, yəni yə və yaxud oturacaq adlandırdığımız, bax, bu işarənin və yaxud yə deyilir, deməli, bu hərf işarəyə nəbira da deyilir, yəni ərəbcə nəbira və ya öz dilimizdə oturacaq və ya yə adlandırmaq olar. Və bəzi hallarda da sərbəst də yazılır. Deməli, sözün ortasında gələn həmzə həm bu formada əlifin üzərində, həm vavın üzərində, həm nəbira və ya yə və ya oturacaq dediyimiz işarənin üzərində və bəzi halda da sərbəst halda yazılır. Və yenə təkrar edirəm, yəni həmzənin, sözün ortasında gələn həmzənin bu 4 formadan hansı birində yazılmasını bilmək üçün biz baxırıq həmzənin öz hərəkəsinə və həmçində həmzədən bilavasitə əvvəl gələn hərfin hərəkəsinə baxırıq. Və baxdıqdan sonra hansı hərəkə, yəni həmzə və həmzədən əvvəl gələn, məsələn, tutaq ki, bir söz götürsək, bu tutaq ki, həmzədir, həmzə və bu da həmzədən əvvəl gələn hərfdir. Baxırıq bunun hərəkəsinə və bundan əvvəl gələn hərfin hərəkəsinə. Hansı hərəkə daha üstün və ya daha güclüdürsə, bu zaman həmzə güclü olan və ya üstün olan hərəkənin, deməli, hərəkəyə uyğun hərfin üzərində yazılır. İndi buradan belə bir sual çıxa bilər ki, hərəkələrin üstünlük və yaxud güclülük dərəcəsini necə bilmək olar? Hərəkələrin güclülük dərəcəsi və üstünlük sxemi belədir. Birinci, ən güclü hərəkə kəsrə sayılır. Demək, hərəkələrin üstünlük sxemi belədir. Birinci, ən üstün və ya ən güclü hərəkə kəsrə sayılır. Kəsrə ən güclü hərəkə sayılır və kəsrəyə uyğun hərif də nəbira və ya yədir. İkincisi, yəni üstünlük baxımından və ya güclülük baxımından kəsrədən daha zəif olan dammadır. Və dammaya uyğun hərf də vavdır. Üçüncüsü isə ən zəifi olan fəthədir.
və fəthəyə də uyğun hərif əlifdir. Sukuna gəlincə isə, sukun əslində hərəkə deyil. Əslində, sukun hərfin üzərində yazılır ki, həmən hərfin hərəkəsiz olduğunu bildirsin. Amma bəzi alim dilçilər onu deməli, hərəkə sayıb, onu da ən zəif olan dördüncüsü sukunu göstərirlər. Bayaq dediyim kimi, sukun əslində hərəkə deyil. O, sadəcə hərfin üzərində heç bir hərəkənin olmamasını göstərmək üçün qoyulan bir işarədir. Və üstünlük dərəcəsi belədir. Və biz baxırıq birinci həmzənin öz hərəkəsinə və sonra həmzədən bilavasitə əvvəl gələn hərfin hərəkəsinə. Və həmzədən sonra gələn hərfin hərəkəsi bizi maraqlandırmır, yəni bu məsələdə. Və baxırıq, hansı hərəkə daha güclü olarsa, yəni bu sxemə əsasən, bu zaman həmzə güclü olan hərəkəyə uyğun hərfin üzərində yazılır. Məsələn, tutaq ki, həmzənin öz hərəkəsi dammadır və yaxud öz hərəkəsi fəthədir və özündən əvvəl kəsrə gəlmişdir. Baxırıq biz güclük dərəcəsinə, fəthə və ya kəsrə ən güclü kəsrədir. Deməli, bu sözdə deməli həmzə nəbiranın üzərində yazılacaq. Yəni öz hərəkəsinə baxmayaraq üzərində yazılacaq. Çünki kəsrə daha güclüdür. Və yaxud başqa bir söz. Əgər bizə bir söz verilsə və bu sözdə həmzənin öz hərəkəsi damma və özündən əvvəl fəthə olarsa, yenə də baxırıq biz hərəkələrin üstünlük sxeminə əsasən, deməli, damma daha güclü sayılır fəthədən və ona görə də burada həmzə vavun üzərində yazılacaq. Və yaxud başqa bir məsələ, məsələn, əgər həmzənin öz hərəkəsi sukun və özündən əvvəl, məsələn, fəthə gələrsə, bu zaman yenə də sukun ən zəif olduğundan və ya hərəkə deyil və buna görə də həmzə əlifin üzərində yazılacaq. İndi isə misallar keçək, misallara. Məsələn, həmzənin nəbira üzərində yazılmasına aid misala baxaq. Məsələn, raisun sözünü yazıram. Rəis və ya müdir. Və burada gördüyümüz kimi həmzənin öz hərəkəsi kəsrədir və özündən əvvəlki hərfin hərəkəsi də fəthədir. Hərəkələrin üstünlük sxeminə görə kəsrə ən güclü sayıldığına görə həmzəni biz məhz nəbiran üzərində və ya yənin üzərində yazmışıq. İkincisi də misal, yəni ortada gələn həmzənin vavun üzərində yazılmasına misal. Məsələn, müminun sözünü götürək. Və ya ruusun. Fikir versək bu sözlərdə, birinci sözdə həmzənin öz hərəkəsi sukundur. Və özündən bilavasitə əvvəl gələn hərfin hərəkəsi isə dammadır və damma sukundan daha güclüdür və buna görə də həmzə vavun üzərində, yəni bu dammaya uyğun olan vavun üzərində yazılmışdır. Və burada da həmçinin görsək, baxsaq görərik ki, həmzənin öz hərəkəsi də dammadır və özündən əvvəl gələn hərfin hərəkəsi də dammadır və buna görə də hər ikisi eynidir və dammaya uyğun hərf vav olduğundan həmzə vavun üzərində yazılmışdır. Üçüncü misal, əlifin üzərində yazılmasına misal. Məsələn, məsələtun sözünü yazıram. Gördüyümüz kimi, həmzənin öz hərəkəsi fəthədir. Və həmzədən bilavasitə əvvəlki hərif sukundur və fəthə daha güclü olduğundan bu zaman həmzə əlifin üzərində yazılmışdır. İndi isə
həmzənin ortada yazılmasına, yazılış qaydasına deməli aid olan tapşırıqlara keçək. Sözün ortasında həmzənin yazılış qaydası belədir ki, sözün ortasında gələn həmzə 4 formada yazıla bilər, sərbəst şəkildə yazıla bilər. Ondan sonra nəmira, yəni yənin üzərində yazıla bilər, əlifin üstündə yazıla bilər və həmçində vavun üzərində yazıla bilər. Və ümumi qayda belədir ki, ortada gələn həmzənin dayağını, yəni yazılışını müəyyən etmək üçün ümumi qayda budur ki, söz tərkibində həmzənin öz hərəkəsinə və həmzədən, yəni özündən bilavasitə əvvəlki hərfin hərəkəsinə baxmaq lazımdır. Və hansı hərəkət daha üstündürsə və ya daha güclüdürsə, həmzə o hərəkəyə uyğun hərfin üzərində yazılır. Və hərəkələrin deməli üstünlük və güclülük sxemi də belədir ki, ən güclü hərəkə kəsrə sayılır. Bu ən güclü hərəkədir və kəsrəyə uyğun hərf yədir. Yəni həmzə bu qaydada yazılır. Və bu işarəyə həmçinin nəbirada deyilir. İkinci kəsrədən sonra üstün hərəkə, yəni güclü hərəkə dammadır. Və bu kəsrəyə nisbətən zəif hərəkədir. Və dammaya uyğun hərf də vavdır. Üçüncü hərəkə fəthədir və fəthə dammaya nisbətən daha zəif hərəkədir. Və fəthəyə uyğun hərf də əlifdir. Sukun isə bildiyimiz kimi, dərsdə öyrəndiyimiz kimi əslində hərəkə deyil, sukun ya işarəsi yalnız hərfin hərəkəsiz, yəni saitsiz olduğunu bildirmək üçün qoyulan bir işarədir və buna görə də sukuna uyğun olan hərf yoxdur. Bu tapşırıqda bizə həmzə hərfi verilib və həmzə hərfindən əvvəl və sonra işarələr var. Bu işarələr şərti olaraq hərfi bildirirlər. Və gördüyümüz kimi burada həmzənin hərəkəsi və həmzədən əvvəl gələn deməli hərfin hərəkəsi verilib və bu deməli hərəkələrə əsasən, yəni bu verilən həmzənin hərəkəsi və həmzədən əvvəlki deməli hərfin hərəkəsinə uyğun olaraq biz həmzənin sözün ortasında düzgün yazılış formasını müəyyən etməliyik. Məsələn, burada nümunə verilib bizə. Nümunədə həmzənin öz hərəkəsi kəsrədir. Həmzədən əvvəlki hərfin deməli hərəkəsi isə fəthədir. Və biz həmzənin sözün ortasında yazılış qaydasından bilirik ki, sözün ortasında gələn həmzənin yazılış qaydasını, yəni həmzənin dayağını müəyyən etmək üçün biz baxırıq həmzənin öz hərəkəsinə və həmzədən bilavasitə əvvəl gələn hərfin hərəkəsinə. Hansı hərəkə daha güclüdürsə, bu zaman həmzə güclü olan hərəkəyə uyğun hərfin üzərində yazılır. Və burada kəsrə və fəthə verilib və güclü hərəkə kəsrədir və buna görə də həmzə nəbiranın üzərində yazılmışdır. İndi isə keçək tapşırıqlara. Tapşırığın birinci bəndində bizə həmzənin hərəkəsi sukundur və həmzədən bilavasitə əvvəlki hərfin hərəkəsi də fəthədir. Və həmzədən sonrakı hərfin hərəkəsi verilməyib, çünki bu bizim üçün önəmli deyil. Yəni, həmzənin yazılış qaydasında həmzədən sonrakı hərf bizim üçün önəmli deyil. Əsas həmzənin öz hərəkəsi və həmzədən bilavasitə əvvəl gələn hərfin hərəkəsini bilməliyik. Və hərəkələrin üstünlük və güclülük sxemindən bildiyimiz kimi sukun hərəkə deyil, yəni ən zəif hərəkədir. Yəni, əslində hərəkə deyil və buna görə də fəthə güclü olduğundan həmzə əlifin üzərində bu şəkildə yazılacaq. İkinci bənddə, bə bəndində bizə həmzənin öz hərəkəsi
dammadır. Həmzədən bilavasitə əvvəlki hərif, hərfiyyəsi fəthədir. Və üstünlük sxeminə görə damma fəthədən daha güclüdür və buna görə də həmzə bu sözdə vavun üzərində bu formada yazılacaq. Cim bəndində həmzənin öz hərəkəsi dammadır, həmzədən bilavasitə əvvəlki hərəkə kəsrədir və güclülük sxeminə görə kəsrə güclü hərəkədir dammadan və buna görə də nəbiranın üzərində, yəni yənin üzərində bu formada yazılacaq həmzə. Dəl bəndində həmzənin öz hərəkəsi fəthə özündən əvvəl sukundur və fəthə daha güclüdür. Buna görə də həmzə əlifin üzərində bu formada yazılacaq. Növbəti bənddə həmzənin öz hərəkəsi sukun, həmzədən bilavasitə əvvəlki hərif, hərfin hərəkəsi isə dammadır. Damma daha güclüdür və həmzə vavun üzərində yazılacaq. Növbəti bənddə həmzənin öz hərəkəsi fəthə və özündən əvvəlki də fəthədir və hərəkələrin gücləri bərabər olduğundan həmzə əlifin üzərində yazılacaq. Burada isə həmzənin öz hərəkəsi kəsrə, həmzədən bilavasitə əvvəlki hərfin hərəkəsi dammadır və kəsrə daha güclüdür və buna görə də kəsrə uyğun hərfdə yədir, yəni nəbira və həmzə bu formada yazılacaq. Burada isə həmzənin hərəkəsi kəsrədir, həmzədən əvvəlki hərif yenə kəsrədir və hər ikisi bərabərdir və buna görə də nəbiranın üzərində yazılacaq. Bu tapşırıqda isə bizə sözlər verilib və bu sözlərdə həmzənin yazılışı səhvdir və biz düzgün formanı özümüz yazmalıyıq. Və gördüyümüz kimi burada həmzənin hərəkəsi dammadır və həmzədən əvvəlki hərif, hərəkə fəthədir və damma, deməli fəthədən daha güclü olduğundan dammaya uyğun hərifdə vavdır və buna görə də bu sözün düzgün yazılış forması budur. Çünki həmzə dammalıdır və dammaya münasib hərf də vavdır. İkinci sözdə fiətun sözündə gördüyümüz kimi həmzənin hərəkəsi fəthədir, həmzədən əvvəlki hərəkə kəsrədir, kəsrə daha güclüdür və buna görə də bu söz bu cür yazılacaq. Çünki həmzə kəsrədir və kəsrə fəthədə daha güclüdür və ona münasib hərf də yədir. Bu sözdə isə bizə şə'nən sözü verilib. Həmzənin öz hərəkəsi sukundur, həmzədən əvvəlki hərəkə fəthədir. Və buna görə də bu söz düz yazılıb və bu formada da qalacaq. Mu'təmənun, gördüyümüz kimi həmzənin hərəkəsi sukundur, həmzədən əvvəlki hərfin hərəkəsi dammadır və damma sukundan daha güclüdür və buna görə də bu söz bu formada yazılacaq. Mu'təmənun, çünki dammaya uyğun hərif vavdır. Şu'unun sözü, həmzənin hərəkəsi dammadır və həmzədən əvvəlki hərfdə hərfin hərəkəsi dammadır və buna görə də həmzə vavun üzərində yazılacaq. Səinun, həmzənin hərəkəsi kəsrə, özündən əvvəlki hərfin hərəkəsi sukundur və buna görə də yənin üzərində yazılacaq. Bu tapşırıqda isə bizə hərəkəli hərflər verilib və bu hərfləri tərkibində həmzə olan sözlərdir və bu sözlərdə bu sözlərin hərflərini biz birləşdirib bütöv bir söz əmələ gətirməliyik və eyni zamanda həmzənin də yazılış qaydasını müəyyən etməliyik. Gördüyümüz ki, burada həmzənin hərəkəsi sukundur, həmzədən bilavasitə əvvəlki hərfin hərəkəsi dammadır və damma daha güclü olduğundan həmzə bu sözdə vavun üzərində yazılacaq. Ru-yə
Növbəti sözümüzdə həmzənin hərəkəsi dammadır. Həmzədən əvvəlki hərəkənin, hərfin hərəkəsi kəsrədir və kəsrə daha güclüdür və buna görə də həmzə yənin üzərində bu formada yuqori ukə yazılacaq. Növbəti sözümüzdə isə həmzənin öz hərəkəsi dammadır və həmzədən əvvəlki hərfin hərəkəsi sukundur, yəni mədh hərfidir. Və buna görə də həmzə vavun üzərində bu formada yazılacaqdır. Həyə-uhə. Burada isə bizə həmzənin hərəkəsi kəsrədir. Həmzədən əvvəlki hərfin hərəkəsi sukundur. Kəsrə daha güclüdür və buna görə də həmzə nəbiran üzərində yazılacaq. Məu-ilun. Növbəti sözdə həmzənin hərəkəsi kəsrədir. Həmzədən əvvəlki hərfin hərəkəsi fəthədir. Kəsrə daha güclü olduğundan nəbiran üzərində yazılacaq. Muttəidun. Növbəti sözümüzdə isə həmzənin öz hərəkəsi fəthədir. Həmzədən əvvəlki hərfin hərəkəsi dammadır. Və damma daha güclü olduğundan həmzə vavun üzərində yazılacaq. Müəmərətun. Növbəti sözümüzdə isə həmzənin hərəkəsi sukundur. Həmzədən əvvəlki hərfin hərəkəsi fəthədir. Fəthə daha güclü olduğundan həmzə əlfin üzərində yazılacaq. Fəsuhu. Növbəti sözümüzdə isə bizə həmzənin hərəkəsi fəthədir. Həmzədən əvvəlki hərfin hərəkəsi də yenə fəthədir və buna görə də həmzə əlifin üzərində yazılacaqdır. İqtəəbə. Burada da həmçinin bizə həmzənin sözün ortasında yazılış qaydasına aid tapşırıqdır və burada bizə həmzə hərfi verilib, hərəkəli həmzə hərfi və həmzə hərfindən əvvəl və sonra işarələr verilib və bu işarələr şərti olaraq hərfləri bildirir. Və biz bu işarələrin, yəni şərti hərflərin hərəkələrinə görə həmzənin öz hərəkəsi və həmçində həmzədən əvvəlki hərfin hərəkəsinə görə həmzənin düzgün yazılış, sözün ortasında düzgün yazılış qaydasını müəyyən etməliyik. Birinci misalda bizə həmzənin hərəkəsi fəthədir və həmzədən əvvəlki hərfin hərəkəsi də kəsrədir. Və üstünlük, hərəkələrin üstünlük sxeminə görə kəsrə fəthədən daha üstün hərəkədir və buna görə də burada həmzə yənin üzərində və yaxud nəbiran üzərində yazılacaq. İkinci misalda həmzənin hərəkəsi dammadır, həmzədən əvvəlki hərfin hərəkəsi yenə dammadır. Hər ikisi bərabərdir və buna görə də həmzə vavun üzərində yazılacaq. Üçüncü misalda həmzənin hərəkəsi fəthədir, həmzədən əvvəlki hərfin hərəkəsi sukundur. Fəthə daha güclüdür və fəthəyə uyğun hərf də əlifdir. Və buna görə də həmzə bu qaydada yazılacaq. Növbəti tapşırıqda həmzənin hərəkəsi kəsrədir. Həmzədən əvvəlki hərf fəthədir. Kəsrə daha güclü olduğundan və kəsrəyə uyğun hərf yədir. Və buna görə də həmzə yənin üzərində yazılacaq. Növbəti misalda həmzənin hərəkəsi dammadır. Həmzədən əvvəlki hərf sukundur. Damma daha güclü olduğundan vavun üzərində yazılacaq. Həmzənin hərəkəsi sukundur, həmzədən əvvəlki hərfin hərəkəsi kəsrədir. Kəsrə güclü olduğundan ən güclü hərəkədir və kəsrəyə uyğun hərf də yədir və buna görə də həmzə yənin üzərində yazılacaq. Növbəti misalda həmzənin hərəkəsi fəthədir, həmzədən əvvəlki hərfin hərəkəsi dammadır. Damma fəthəyə nisbətən daha güclü hərfdir və dammaya uyğun hərf də vavdır və buna görə də həmzə vavun üzərində yazılacaq.
Növbə tapşırıqda, misalda, həmzənin hərəkəsi kəsrədir, həmzədən əvvəl sukun, kəsrə güclü olduğundan yəyin üzərində yazılacaq. Bu tapşırıqda isə bizə hərflər verilir və bu hərfləri birləşdirərək bütöv söz yazmağı bizdən tələb olunur və burada da sözün tərkibində həmzə var və buna görə də həmzənin sözün ortasında yazılış qaydasını tətbiq edərək həmzənin düzgün yazılmasını biz göstərməliyik. Gördüyümüz kimi burada həmzənin hərəkəsi fəthədir və həmzədən əvvəlki hərfin hərəkəsi sukundur. Fəthə sukuna nisbətən daha güclü hərəkə olduğundan həmzə əlifin üzərində yazılacaqdır. Məsələtun. Növbəti sözdə həmzənin hərəkəsi kəsrədir. Həmzədən əvvəlki hərfin hərəkəsi yenə kəsrədir və həmzə yənin üzərində yazılacaq. Muttəkiinə. Həmzənin hərəkəsi sukundur. Həmzədən əvvəlki hərfin hərəkəsi fəthədir. Fəthə daha güclü olduğundan həmzə əlifin üzərində yazılacaq. Yətəminu. Növbəti sözdə həmzənin hərəkəsi fəthədir və həmzə sakin yə hərfindən sonra gəlmişdir. Qayda əsasən burada həmzə əlifin üzərində yazılmalı idi. Amma istisna hallarda öyrəndiyimiz kimi sakin yədən sonra fəthəli və ya dammalı həmzə yənin üzərində yazılır və buna görə də bu istisna hal kimi burada həmzə yənin üzərində yazılacaqdır. Məşiətun. Növbəti sözdə həmzənin hərəkəsi sukundur və həmzədən əvvəlki hərfin hərəkəsi dammadır. Və damma daha güclü olduğundan həmzə vavun üzərində yazılacaqdır. Yu'təmənu. Bu sözdə isə həmzənin hərəkəsi kəsrədir və həmzədən əvvəlki hərfin hərəkəsi sukundur və kəsrə daha güclü olduğundan həmzə yənin üzərində yazılacaq. Məsəilun.